Güləndam xanım 16 ildir Nərimanov rayonu ərazisində, Keşlə bazarında diri quş məhsulları satışı ilə məşğul olduğunu bildirir. 2 ildir günə 30 manat olmaqla ayda 900 manat yer pulu ödədiyini deyir. Bu ay problemləri olduğuna görə ödənişi gecikdirib. Bazarın müdiriyyəti isə onu bazardan çıxarmaq qərarına gəlib. Çəkmə, ixtiyarım var, çəkmə. Var. Haradadır ixtiyar? İcazəm var. O qardaş, gedişinlə məşğul. Gedişinlə məşğul. İcazəm var, çəkmə. Gedişinlə məşğul. Hansı kamera? Telefonla çəkmə. Deyin, sözlüdür, nə məsələdir? Oğlum, maçında hərbiçidir. Mən də qardaşım, bu bazardadır. Bircə dəqiqə sən gedişinlə məşğul ol. Burada sən axıranlıq eləsən, sən burada mənim hüququmu tapdaya bilməzsən. Bağın, əlbəttə çağım sənə. Bacarırsan elə. Bacarırsan elə. Bacarırsan elə. Balaca yerə 900 manat hər ay qardaş məndən pul alır. 900 manat, 30 manat yer pul alır. Hansı qayda qanunda balaca yerə 30 manat yer pul olar? 30 manat set, bu setkasına yer pul olar. Bazarın müdiriyyəti Emin müəllim. Satdın, satmadın, cəhənnəmə dedi sat. Görə sat. Sən mənim pulumu verməlisən. Sattın, satmadın, verməlisən 30 manatı. Mən sabah-sabah axıranları gəlir, deyir, bağla bura, bağla. İstəyir o, istəyir o. Bağla, çıx bazardan, səhət çıxardırıq. Nə əsasla mənə bazardan çıxardılar? Mənim oğlum yaşıma, mənim oğlum Laçında can qoyur, hərbiçidir. O hərbiçi anasını bazardan çıxarda bilərlər. Polkovnik batısıyam. Qardaşım bu dəqiqə qangreniyadan papalində qospitalda yatır. O oğlanın batısını bazardan çıxardarlar. Nə qarmışam bazarda? 900 manat mənim gücüm çatmır yer pulu verməyə. Ayda. Ödəniş rəsmi nə qədər ödəyir? Hər ay biz ödəyirdik əvvəl 5 manat. Sonra Səfər müəllimin dövründə Səfər müəllim məndən heç vaxt pul almayıb. Mən bu bazarda 16 iləm. Onun 14 ilin Səfər müəllim məndən köpək də pul almayıb. Qabaqda meyvə polkası da işlətmişəm, toğ setkası da. Onlar mənə hörmət qoyublar. Məndən onlar pul almayıblar. Bu müdürlərdən qabaq gələn müdiriyyət 10 manata qaldırdı yer pulunu. Ondan sonra elədilər 15 manat. O müdiriyyət dəyişiləndən sonra bunlar gəldi 30 manat. Belə bazarın içində monopoliya yaratdılar. Bazarın içindən yeri satdılar Elvinə, balıqçı Elvinə. Balığın bazarın içindən bazardan kiraya verdilər, verdilər Elvinə. Elvin deyir, varındır, ver, yoxundur, cəhənnəm elumu çıxardım bazardan çölə. Məni kimi anıya, o sözü deməyə istəyir Eminin, istəyir Elvinin hüququ çatar. Mən özüm şəhid ailəsi. Sizin məlumatınız varmı ki, dəqiq nə qədər? Hər ay 900 manat ödəyirəm mən, 2 ildə ödəmişəm. Rəsmi dövlətə bundan pul? Bilmirəm, onları bilmirəm. Onlar nə qədər ödəyir, nə qədər ödəmir. Hər ay məndən də, bu xanımdan da 900 manat bizdən hər ay pul alır. Hər ay 900 manat pul alır. 30 manat bunlardan, 30 manat məndən. Varındır, ver, yoxundur, çıx bazardan. Sabah-sabah axıranlar mənə burada öldürmüşdü. Çıxmalısan, deyir, çıxmalısan bazardan. Nə əsasla bazardan çıxıram, nə iş görürəm mən? Yaşıl bazarda bunlarında 10 manat yer pulusudur. Niyə görə 30 manat məndən pul alır? Mənim qüvvəm yoxdur 30 manat verməyə. Mənim oğlum Laçında can qor, Emin burada kristoloda fırlananda. Mənim oğlum 26 gün erməni mühasirəsində qalıb. O oğlanın anasını onun bazardan çıxartmağa hüququ var. Özüm ürək xəstəsi 2 dəfə ürəyimdən əməliyyat olmuşam. Bunun üçün polis çağıraraq onu zorla bazardan uzaqlaşdırmaq istəyirlər. Gülandan xanımın kəskin çıxışından sonra onun 17-ci polis bölməsinə aparıldığı bildirilib. Bazarın Sərvəl adlı əməkdaşı satıcının 900 manat ödədiyini təsdiqləsə də, onun nə qədərini büdcəyə köçürmələri barədə sənəd təqdim etməyib. Pul da verməyəndə mənə təqdim edirlər. Siz özünüzü təqdim edirsiniz. Vətəndaş deyir ki, heç bir qəbz verilmir. Verilir, verilir. Nə qədər verilir də? Nə yazılır? O verilir, gündəlik 30 manat. Gündəlik 30 manat qəbz verilir, ha? Hansı banka köçürülür pullar? İdarəyə verilir. İdarəyə verilir. 30 manat mən verirəm, mən qəbzə çıxım verirəm. Çək stat heç kim verir.